Bir neçə gün əvvəl sosial şəbəkədə Binəqədi rayonunun 8-ci mikrorayon Cəfər Xəndan küçəsində nəqliyyat axınının əksinə hərəkət edən və digər nəqliyyat vasitələrinə təhlükəli vəziyyət yaradan Toyota Prado markalı avtomobilin görüntüləri yayılıb. Lakin bu şəxs bir dəfə bu əməli törədib, 4 bal 100 manat cərimələnsə də ikinci dəfə bu əməli yenidən təkrar edib. Bundan aydın olur ki, bir sıra sürücülər cərimiyə o qədər də əhəmiyyət vermir, birbaşa yol hərəkəti üçün ciddi təhlükə və təhdid yaradan qayda pozuntularına görə başqa hansı tədbirlər görülməlidir? Sıradakı sujetdə. MM100 dövlət qeydiyyat nişanlı avtomobil 75-80 yaşlı Əliyar adlı şəxsə məxsusdur. O, əhali arasında Zerkalni Əliyar adı ilə tanınır. Əvvəllər də dəfələrlə qəza şəraiti yaradan, bir neçə dəfə qəza törədən və cərimə edilən avtomobilin sürücüsünün axıl şəxs olması cəmiyyətdə maraqla qarşılanıb və müzakirələrə səbəb olub. Qeyd edək ki, cəmiyyətdə Zerkalni Əliyar adı ilə tanınan 77 yaşlı sürücü ilə bağlı çoxsaylı fikirlər səsləndirilir. Deyilənlərə görə bir çox sürücü onun avtomobilini gördükdə maşınlarını yolun kənarına çəkərək təhlükədən uzaq olmağa çalışır. Cəzalandırılırsa, növbət dəfə bu həmin belə deyim də olmuş cəza ilə bağlı yenidən onu təkrarlayırsa, bununla bağlı, yəni belə deyim də qanunvericilikdə başqa tədbirlər də görülməlidir. Yəni heç kəsin həyatını riskə atmağa və yaxud da ki keyfi istədiyi kimi maşın sürməyə, yəni haqqı yoxdur. Əlindən sürücülük vəsiqəsi alınsa daha yaxşı olar. Bəlkə ağlı gələr başına. Yəni bu insanlar üçün həqiqətən təhlükədir. Məsələ ilə bağlı hüquqşünasların da mövqeyini öyrəndik. Bildirildi ki, İnzibati Xətalar Məcəlləsinə görə sürücü tərəfindən qayda pozuntusu birinci dəfə aşağı balla təkrar olunduqda isə yüksək balla cərimə olunur. Əgər il ərzində qayda pozuntusu bir neçə dəfə təkrar edilərsə, bu zaman həmin şəxs sürücülük hüququndan məhrum edilə bilər. İl ərzində 20 balı toplamış şəxslər sürücülük hüququndan məhdudlaşdırılır. Bir də daha ağır, məsələn, ilə avtoxuliqanlığın özü ən ağır yol nəqliyyat pozuntusu. Yalnız buna görə sürücülük hüququndan məhrum etmə və digər ağır yol nəqliyyat hadisələri törətməyə görə məsuliyyətə səbəb olur və sürücülük hüququndan şəxs məhrum edilir. Bir sıra ölkələr var ki, onlarda açıq-aşkar avtomobili əks istiqamətdə sürməyin özü hər bir halda sürücülük hüququnun məhdudlaşdırılması ilə nəticələnir. Təəssüf ki, bu bizdə belə bir hal yoxdur. Bunu Milli Məclis bu hala yenidən baxıb qiymətləndirməlidir ki, bu tipli hərəkətlərdə, bu tipli hallarda sürücülük hüququndan məhdudlaşdırma cəzası verilsin. İl ərzində 16 bal yığdı, 1 il keçdi, o cərimə silinir. Növbəti ildə 20 bal yenidən başlayır, 0-dan 20-yə qədər. Məsələ ilə bağlı Dövlət Yol Polisindən isə bildirildi ki, bu cür halların baş verməməsi üçün daim tədbirlər görülür. Qeyd olunan faktla əlaqədar vətəndaş polis dairəsinə dəvət olunmuş, ona pozulmuş yol hərəkəti qaydasının ictimaiyyət tərəfindən həqiqətən də haqlı narazılıq və narazıçılıq formalaşdırdığı və bu formalaşan narazılıqların kökündə dayanan mahiyyəti izah olunmaqla təbii ki, inzibati xəta təkibi yaradan halda hüquqi qiymət verilmişdir. Həmçinin yol polisindən bildirildi ki, yaşından, ictimai statusundan, vəzifəsindən və mövqeyindən asılı olmayaraq, qanunun ailəlik prinsipinə heç kim unutmamalı və bütün növ qaydalara qeyri-şərtsiz hər kəs əməl etməlidir. Aytac Babayeva, Rüstəm Abdullayev, ATV Xəbər.